Uşaqların beynə haqq müdafiəsi günündə Azərtacın Uşaq Birik Portalı özünün Instagram səhifəsində keçirdiyi onlayn müsabiqənin qaliblərini mükafatlandırıb. Portal xüsusi karantin rejimi dövründə təhsil-tədris prosesinə dəstək olmaq məqsədi ilə az yaşlı məktəblilər üçün maraqlı materiallar dərrc edib, müsabiqələr keçirib. Onlardan biri də evdə qal mövzusuna həsr olunub. Azərbaycanın müxtəlif bölgələrindən olan uşaqlar video və şəkillər göndərərək hər kəs özünü virustan qorumaq çağırışı ediblər. Müsabiqədə video və fotoları ən çox bəyənilən iştirakçılar q seçilib. 1-ci yeri Şirvan şəhər 1 nömrəli lisesinin 8-ci sinif şagirdi Sima İsmayılova, 2-ci yeri Bakının 258 nömrəli tam orta məktəbin 2-ci sinif şagirdi Aydan Abbasova, 3-cü yeri 4 yaşlı Nihad Cavadbəyli tutub. Həmçinin Bakı Avropa lisesinin 4A3 sinfi kollektiv iştiraki görə mükafatlandırılıb. Azertasən Uşaq Bilik portalı artıq 7 ildir fəaliyyət göstərir. İnformasiya resursunda az yaşlılar və məktəblər üçün maraq kəsb edən xəbərlər, zəngin ensiklopedik məlumatlar, foto və video materiallar təqdim olunur. Prezident İlham Əliyev və birinci vitse-prezident Mehriban Əliyeva diqqət və qayğısı sayəsində Azərbaycanda uşaqların hüquqlarının qorunması, onların təhsil-təhsil şəraitinin yaxşılaşdırılması, yeni məktəblər və uşaq bağçalarının istifadəyə verilməsi istiqamətində davamlı addımlar atılır. Belə müsbət şəraitdə fəaliyyət göstərən Uşaq Bilik portalı həm Bakıda, həm Azərbaycanın regionlarında uşaqlarla görüşlər keçirir, onların elmə, təhsilə maraqlarının artırılması üçün layihələri reallaşdırır. Sevda Cəfərova, Hümbət Məmmədov, Azərtaç